şurayı. Bırak su dayı şimdi babaza. Baba çürü yesin o yerde çok pambuk şimdi var ya. Suyu dira bunu gözle. Salam dostlar, nedesiz, neyinisiz, ne varsız? Scratch'ı sür de bunu. Neyse abi, daha ne? Vay. Çıkart da bunu da. Daha çok açtım abi, çıkart mısın? Neyinisin? Tamam. Gagaş sen zam, bir tane bunu müşterilerden aldığım pula bu. Eski diye bu. Ayak su diye ama hey yok diye hal yoktu. Bir tane üstüne kışkırsan cırıldı. Bu da sirinin lan, bunu kime vereyim? Kime diyeyim ki? Ne bileyim valla, adamı söylerler. Dostlar, axı ki gözlediğimiz vaxt geldi çıxdı. Gedirik Kapital Bank'ın siparişlerini götürmüştü. O izi bir baş gelir, yan gelir. Saxladı, yaxçı piyada kesirdi. Gedirik siftiriyek Kapital Bank'dan. Size de maraqlıydı, gördüm uşağlardan sual verenler vardı ki. Kapital Bank siparişleri necə çatdırılır onun haqqında. Yəni eyni şeydir də, eyni prosedurdur. Necə ki gedirik restorandan yeməyə götürmürük. Kodu təqdim edirik, müştərinin adını təqdim edirik, götürürük. Eləcə də bank siparişi də həmin şeydir. Bir də fərqidir ki, bu qeyri qıdadır, o birlər qıdadır. Vəcə. Ne sürməli bu? Gəldik dostlar, gəldik çatdıq Kapital Bank'a, görək. Kapital Bank özü buradadır. Burası kuryerlərə sifarişi bir yandan verirlər. Görün, indi qaqaş buradadırsa, göstərəm sizə ki, yöp, necə götürürəm sifarişi. Yox, gəlməyik belə, qaqaş gəlməyik belə. Söndürüm, qaqaş gələndə açaram proqramı. Dostlar, deməli götürdüm. Kapital Bank, görək. 28 tərəf. 28 tərəf. Müqayyət oldu özünlə. Sağ. Deməli sifarişi götürdüm, götürməyinə. Burası ki yadımdan çıxdı, şey deyim. Gəldim, gördüm, acımışam. Pirəşkiri gördüm orada. Yəni pirəşkirə ötürürdüm içəri. Gördüm qaqaş gəliblər Kapital Bank'da. Daha şey eləmədim də. Daha demizəm ki qaqaş gözlə bir dənə kaskanı taxım, şey deyim, çəkilişi. Şey deyim. Sonra verginə kartım ilə. Götürdüm, yəni bir dənə sözüm canı odur ki, eyni proseduradır. Eyni şey. Necə ki, restorana gəlsən, kodu, müştərinin adını göstərib alırsan sifarişi. Restorana gələndə düz kodu göstərsən, müştərinin adına önəm vermirlər. Əsas koddur. 3 rəqəmli kod olur. Amma Kapital Bank'da müştərinin adını göstərirsən, plus kartın son rəqəmini deyirsən ona ki, nə bilim, 31-dir, 32-dir, 33-dir. Sürpriz deyə qardaş gəzir öz üçünə. Bu yolun bu palasasını alıb. Ona görə ona mojnadır. Çünki bu palasa ona aiddir, şey gəzir reisdən kimi. Risk var, mən çıxardım maşının dalından. Görməzdim sən. Necə olacaq biz? Sifarişi təhvil verək. Deməli burada söhbət bir söz necə deyil. Köhnə videolardan demişəm də sizə. Yəni bank sifarişi qapıya təhvil verilmir. Qapıya kimi qaldırılmır, yəni ünvanı apardın, müştəri özü yaxınlaşır, səndən təhvil alır sifarişi. Sırf olaraq aparıb qapısına istəyirəm səndə. Belə qapısına verərsən, nə var? Həyət evi olsa başqa məsələ. Cüllütlərə bax, toyuğa oxşuyurlar. Qoxdum ha. Gedək dəniz maldan sifarişimizi götürək. Burada qalxıb düşmək. Sürüm də qardaşım. Amma nə qədər sürüm olsa da o biri mallar kimi də ödə. O biri malları qalxıb düşmək o şey səsindir. Misal üçün 28 mala sürümdür. Gənclik malından betər sürümdür.
Bu böyle bir şey icazı verirler çay çıxmaya. Götürdüyü sifarişimizi burada set yoxdur deyana şey demir, göstermir heç nə. Adicə bir de bu nedir ki bu? Bir damızı aşağı düşmüşəm, daha sonra 30 metr müxbəti dərinliyə tutmur. Set tutmur. Bazı binalar var ki, onlarda məndə 2 dənə nömrə gedir. Adicə set də var, bax set də var. İkisini də seti gedir de. O binanı nədən tikiblər? Duvarını betondan tikiblər, necə deyiblər? Oydu, qoqoş kimi açıqı tadı çaxırıb, özü düşüb aşağıya. Rəhmətli nə olur? O aşağıda çaxırdı, mənim üçün aşağıda çaxırdı, icazı da verirlər çaxırmıyor. Ama bu saxlayıb burada, bu 250 metr düşüb aşağıya. Canı, canına gittim. Sonra boyda yolu qeydimi var, ya. Bələ yoxdur, hani. Qışan Mercedes olsun, BMW olsun, nə bilim ola, Land Cruiser olsun. O canı, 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 fikir verirəm. Misal üçün, qıraq ölkədən bizim ölkəyə gələn turistlər belə çox da şey olmurlar da, yəni divizyon olmur. Belə, nə bilim, ya görürlər boş-boş səbəbsiz, ya da ki belə sakit başdan sağa başa gəlirlər, nə bilim, şəkillərini çəkirlər. Can qurban bizimkiləri, hara getdilər, elə bir ki öz yerlərdir. Deyəcəklər, gülecəklər, nə bilim, elə qızla da tanış olacaqlar, polis qalmağa pulsuz yerdə tapacaqlar. Həqiqətən də bizim millətin divizyonu tamam başqadır, ha, qardaş sana. O öz güvən var da, öz güvən. Hədirsiz, indi rutsloylar bizdə də var, onun söhbəti yox. Hələ dağıtıb belə saxlayıblar ki, svarka da vurublar, ondan sağla bilmirlər. Məni bu sifarişdə qardaşla söhbət edirəm, müştərinə. Deyir, keçən səfər deyir, sizin kuryerlərdən gəldi. Keçən səfər gəldi sizin kuryerlərdən. Şey dedim, deyir. Gedib deyir, mən deyib buradayam deyir, görürəm deyir ki, konudur ki, buradayam da deyir, olduğum yerdə. Bu gedib yuxarı çıxıb mənə deyib, borcu-borcu danışır ki, sən vabşey nə deyirsən, belirlisən, elirlisən, o yana, bu yana. Ha, deyir, başa sağlam ki, səhv getmirsən də, biz gəl bura, zəhmud olmasan. Biz göstərim də sənə, haradan şeydimsən. Ha, deyir, başladı borcu-borcu danışmağa, gəlib deyir, yenə başlayır, borcu şey deyir. Ha, vabşum. Adını sən deyir, ha? Mən də görürəm ki, Allah qaqaş düz danışır. Qədirəm, onu indi səhv vermirsən, canın sağ olsun da, nə olar ki? İnsanıq da, biz deyirsən ki, həqiqətən də müştəridə günah olmur da. Mən özüm də baxmışam, sınamışam ki, müştərinin bir günahı olmur. Çünki müştəri yazıq andaman edir, gəlirəm ona, mənə də göstərir ki, bax qaqaş burada dayanmışam, vurmuşam kolumu, səni uzaqda göstərir. O, ayağım nəfsəsi qalır, oh, ha. Yəni, ehtiyac yoxdur da, durub borcu-borcu danışmağa da, haqsızsansa sən nə ehtiyac var ki, borcu-borcu danışırsan? Yəni, bilsən necə, öz ziyanı var deyə, həm özün adını bedinamı çıxardırsan, həm də ki, ya, sənin uzubatından yaxşı kuryerlərin adı biz çıxır. Yəni, bura cavab qışdı işləydim. Hayda, hadi bir daha zülüm çəkirdim, Quran haqqı, zülüm, Pristav deyə ki, gəldim deyə, bu foyası vardı içəridə. Girib fayda gözləyirdim ki, sifariş nə vaxt hazır olacaq, canım sən tutsun. Ümumiyyətlə bir də görsən ki, heç, qaç. Ha, pisə, ha. Bir də görsən ki, heç vabşi sifarişim yox idi. Bir dənə qaç. Hop, bu, qaşa. Ha, deyəsəz, ümumiyyətlə sifarişim yox idi, amma gəlib xalış edin ki, bəs onlar 5 dəqiqə, 3 dəqiqə, nə bilim, 10 dəqiqə, deyənim burada. Burası bayaqçı qaqaş dedi ki, mənə çəkmə də, dedi, paylaşma. Dedim, abis, yəni sən söhbəti paylaşmayacam da, uzağa başı bir dənə sifarişi sənə verəndə üzvə bulur qoyacaq, içi görsəməyəcək, bilməyəcək kimsə. Dedi, yox, qardaşımız eləmə, dedim, abi, başla.
da tapışırıqla imtina edeyim. Yəni bir eşitliyə çay içməyə gəlmişəm ola. Gəlin bir dənə çay içməyə ciyarım yandı. Çayın vaxtıdır. Düşməz, düşüb öləyər et. Yəni görüm, qoyum bura. Bu çayını içim ola. Yüzücüye baxmaq deyilən bir şey yoxdur da. Buna mı bir dənə? 1, 2, 3 dənə, 4 dənə trampolin qoydular orada yan bu yana. Elə bir ki, atxotlar qalıb götürüb döşüyüblər bu yola. Daha keç dənə. Aqsaqqallara hörmət eləmək lazımdır. Təbii ki, özünü tanıyan aqsaqqala. O qədər aqsaqqallar çıxıb qabağımı yolda ki, baxırsan ki, bunun bir dənə saqqalı ağdır da, yaşayışam o döyür. Telefonu da həkinin bir-iki dənə tutatışdırmalar. Kənddə olan da 20 metrsiz. Həyətimizdə var tutacı. Uşaq şirin tutanılır. Aa, atlıq atırsan. Aa, yeminin təki bura. Yiyir, içir, gəl yatır. Keyif edirsiniz. Aa, yetişməyir oraya. Gəl ya. Aa, yox, iki aldı amma. Şimdi düşərəm qalın ağızını. Gözü deyil. Bismillah. Yanmayın bizim şey. Adı adı yoxdur. Geri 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 yüzleşimizə. Bu ne böyle kurt gidip klasikanın içine içeri tarafına çıkır etdi o bayrağı. Ay da getdi o bıçağını. Hesli diye geri takmıyor.